بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي قال الحسين عليه السلام خط الموت على ولد آدم مخت القلادة على جيد الفتاة. سلام عزيز و hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bugünkü verilişimizdə miad haqqında söhbət açacağıq. Məlum olduğu kimi, miad usuliddindən biridir. Usuliddinin əvvəlincisi tövhid, Allahın birliyi, ikincisi nübüvvət, Allah tərəfindən 124 min peyğəmbərin insanları hidayət etməsi üçün göndərilməsi, üçüncüsü ədil, yəni Allah Taalanın ədalətli olmağı, dördüncüsü imamət, yəni Allah tərəfindən təyin olunmuş peyğəmbərin canişinləri və nəhayət dördüncüsü miaddır. Miad ölümdən sonraki həyat haqqında söhbət edən bir elmdir, bir anlayışdır. Miad haqqında geniş söhbət etmək olar, lakin vaxtımızın az olduğu üçün bugün və gələcək verilişlərdə miad barəsində, ahirət aləmi haqqında insanlar üçün qarşıya çıxan mühüm suallara cavab verməyə çalışacaq. Lakin bugünkü verilişimizdə bu dünyadan ahirət aləminə, o dünyaya, ölümdən sonraki həyata açılan darvaza, qapı haqqında söhbət edəcəyik. Bu darvazanı, bu qapını biz insanlar ölüm adlandırmışıq. İnsan bütün ömrü boyu ölümdən qorxubdur. Hər bir zamanda insan ölümdən vəhşətlənibdir. Keçmiş zamanda da insan ölümdən qorxub. İndiki zamanda da insan ölümdən qorxur. Və gələcəkdə də belə olacaq. Ölüm adı gələndə insanın vücuduna qorxu gəlir, vücudunu qorxu bürüyür. Əgər bir nəfərə deyilsə ki, bir saatdan sonra, bir gündən sonra, bir aydan sonra artıq sənin ömrün qurtaracaq, həmin adam, həmin insan narahat olacaq və bu dünya ilə vidalaşmağa razı olmayacaq. Ölüm həmişə insanların gözü önündə dəhşətli bir varlıq kimi canlanıbdır. Həmişə insanları qorxudubdur. Niyə, nə üçün? İnsan nəyə görə ölümdən qorxur? Nə üçün insan ölümdən qaçır? Hansı amillər insanın ölümdən qorxmağına səbəb olur? Ölüm məgər hər bir şeyin sonudurmu? Ölüm məgər insanın puç, məhv və nabud olmağıdırmı? Və eyni zamanda bu sualda qarşıya çıxır, bəs nə üçün bəzi insanlar ölümdən qorxmurlar? Bu və ya başqa suallar da miad haqqında, ölüm haqqında qarşıya çıxır. Çalışacağıq bu suallara cavab verək. Bəs
bu nəticəyə çatırıq ki, insanlar ölümdən qorxurlar və bu qorxu hər bir zamanda olub. Lakin eyni zamanda bir qrup insanlar ölümdən qorxmurlar və ölümün çöhrəsinə gülürlər. Ölüm əgər onların sorağına gedəndə, onlar ölümü gülər üzlə qarşılayırlar. Deməli, tarix boyu həm ölümdən qaçan insanlarla, ölümdən qorxub qaçan insanlarla, həm də ölümə sarı hərəkət edən və qorxmayan insanlarla rastlaşırıq. Ölümdən qorxmayan insanların ən bariz nümunələrindən biri şəhidlərdir. Allah yolunda aşiqcəsinə cihad meydanına tələsən şəhidlər, şəhidlər öz şəhadəti ilə, şəhid olmağı ilə tarixin ən parlaq səhifələrində igidlik, qəhrəmanlıq, şücaət, azadlıq, ədalət, bütün mənəvi və insani ilahi dəyərlərə örnək olaraq tarixin parlaq səhifələrində örnək kimi qalırlar. İndi görək nə üçün bunun əksini olaraq bir qrup insanlar ölümdən qorxurlar. Hansı əsas amil buna səbəb olur? Bunun iki başlıca səbəbi vardır. Birinci səbəb, birinci amil bundan ibarətdir ki, bəzi insanlar ölümü puç olmaq kimi təhlil edirlər. Ölümü həyatın sonu, hər bir şeyin sonu bilirlər. Yoxluqla ölümü bərabər bilirlər. İnsan həmişə yoxluqdan qaçıbdır. Həmişə insan yoxluğu özünə bir növ nöqsan sahibidir. Məsələn, İnsan xəstəlikdən qaçır. Niyə, nə üçün? Çünki xəstəlik sağlamlığın yoxluğudur. İnsan qaranlıqdan qaçır. Nə üçün? Çünki qaranlıq nurun, işığın yoxluğudur. İnsan yoxsulluqdan qaçır. Niyə, nə üçün? Çünki yoxsulluq sərvətin, mal dövlətin olmamağıdır. Deməli, həqiqətdə insan bu yoxluqlardan qaçır. Hətta əgər insan boş bir evdə olarsa, boş bir səhrada olarsa, görürük ki, onun vücudunu qorxu bürüyür. Çünki orada heç kəs yoxdur. Qəribə bir haldır ki, hətta insan ölüdən də, dünyadan gedmiş, cansız bir cəsəddən də belə qorxur. Əgər hər hansı bir şəxsə desək ki, xahiş etsək ki, sən bu gecə sübhə qədər bu dünyadan getmiş şəxsin yanında bir otaqda, onun yanında sən də uzan yat cinan, sübhə qədər onunla bir yerdə ol, buna razılaşmaq istəmir. Çünki artıq onda dirilik yoxdur. Deməli, burada da insan yoxluqdan qaçır. Niyə yoxluqdan qaçır? Bunun səbəbi məlumdur. Ona görə ki, insan həmişə varlıqla ünsiyyətdədir. Hər bir şeyin var olmağın istəyir. Əgər bir nəfərin əzizini, istədiyi şəxsi onun əlindən alsalar,
razı değil onun ferağına, razı değil onun yokluğuna. İnsan yoxluqla heç bir ünsiyyəti yoxdur. Ümumiyyətlə varlıq varlıqla düyünlənibdir. Varlıq varlıqla ünsiyyətdədir. Varlıq yoxluqla heç bir ünsiyyətdə deyil. İnsan yoxluqdan buna görə qaçır. Sözümün canı bundan ibarətdir ki, bir qrup insanlar dedik, ölümdən qaçır, ona görə ki, ölümü yoxluq hesab edirlər. Və təbiidir ki, onlar ölümdən qaçmalıdır. Təbiidir ki, onlar ölümə nifrət gözü ilə baxmalıdır. Çünki ölümü hər bir şeyin sonu bilirlər. Ölüm onların əlindən hər bir şeyi alacaq. Bu təsəvvür ilə ölümə baxırlar. Ölüm onları məhv edəcək, nabud edəcək. Hər bir şey onun əlindən, onların əlindən alacaq. Təbiidir ki, onlar ölümdən qorxmalıdır. Ölümdən qorxmağı da haqlıdır. Lakin, əgər ölümü yeni bir həyatın başlanğıcı, əbədi bir həyatın başlanğıcı kimi təsəvvür etsək, onda ölümdən qorxmayacağıq. Nəinki ölümdən qorxmayacağıq, hətta ölümü özümüz üçün şərəf, canından keçməyi, fədakarlığı özümüzə şərəf biləcəyik. İkinci amil insanların ölümünə, ölümdən qorxmasına səbəb olan amil insanların əməlləridir. İnsanların daha doğrusu pis əməlləridir. Bu qrup insanlar ölümü puç bilmirlər, yoxluqla ölümü bərabər bilmirlər. Lakin eyni zamanda ölümdən qorxurlar. Ölümdən sonraki həyatı inkar etmirlər, axirət aləmini inkar etmirlər. Lakin eyni zamanda ölümdən qorxurlar. Ona görə ki, onların nami əməlləri, onların hesab kitabları günahlarla, çirkin əməllərlə doludur. Onlar ölümdən ona görə qaçırlar ki, bilirlər ölümdən sonra onları böyük bir məhkəmə gözləyəcək. Əgər biz bu qrup insanları dünyada zindana düşmüş bir insana, bir şəxsə bənzətsək, yəni əgər bir nəfər cinayət işi törədirsə, onu tutub salırlar zindana, zindanda həbs edirlər. Həmin şəxs zindandan azad olmağı özünə təhlükəli bilir. Yəni, zindandan çıxmağı özünə təhlükəli bilir. Bilir ki, əgər zindandan çıxsa, dar ağacı altına aparacaqlar, dara çəkəcəklər və ya başqa ağır cəzalara cəlb edəcəklər. Ağır cəzalarla onu cəzalandıracaqlar. Ona görə zindanın dəmir milələrindən yapışıb, zindandan çölə çıxmağa hazır deyil. Bu qrup insanlar da öz günahlarına görə, öz pis əməllərinə görə ölümdən qorxurlar. Həmin zindanda qalan şəxs kimi, zindanda həbs olunmuş şəxs kimi istəmirlər ölüm onların sorağına gəlsin. Çünki bilirlər ölümdən sonra onların hesab kitabları olacaq. Amma üçüncü qrup insanlar nə ölümü fəna bilirlər, nə ölümü puç və yoxluq bilirlər, nə də nami əməlləri günahlarla dolu deyil, nami əməllərini pis əməllərlə, çirkin işlərlə qaralamayıblar.
Bu grup insanlar ölümdən qorxmayıblar və heç vaxta qorxmayacaqlar. Çünki onlar ölümü yoxluq bilmirlər, həmçinin ölümü hər bir şeyin sonu bilmirlər və əməlləri də paç və safdır. Misal olaraq İmam Hüseyn əleyhissalamı və onun fədakar, vəfalı əsgərlərini Kərbəlada görəndə, tarixdə oxuyanda baxırıq, görürük ki, hər nə qədər o həzrətin özünün və səhabələrinin, dostlarının, fədakar, vəfalı dostlarının ölümü yaxınlaşırdı, şəhid olmaq məqamı yaxınlaşırdı bir o qədər, onlar sevinirdilər. Sevinc hissi onların gözlərində görünürdü. Qəlbləri fərəhlə dolurdu. İmam Hüseyn əleyhissalam buyurur, Xuttəl mautu alə vuldi Adəmə, məxəttəl qiladəti alə cidil fətat. O həzrət ölümü cavan qızın boynundan asılmış, yaraşıq üçün boynundan asılmış boyunbağaya bənzədir. Buyurur ki, insanın ölümü cavan qızın boynundan asılmış boyunbağadan da ziynətlidir. Yəni o həzrət ölümü özü üçün bu qədər ziynət yaraşıq bilir. Bu baxışla ölümə baxır. Bu cür ölümü görür. Həzrət Dalıcan buyurur ki, Və mə əvləhəni və mə əvləhəni ilə əslafi iştiyaq Yaqub ilə Yusufə. Həzrət buyurur ki, mən necə Həzrəti Yaqub peyğəmbər oğlu Həzrəti Yusuf peyğəmbərə görə darıxırdı və oğlunun fərağında dözə bilmirdi, oğlunun intizarını çəkirdi, o cür mən babam peyğəmbərin Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləmin, atam Həzrəti Ali ibn Əbi Talib aleyhissalamın, anam Fatimə Zəhra salamullah aleyhanın, qardaşım İmam Həsən aleyhissalamın həsrətini çəkirəm və mən ölümü bir körpü bilirəm, bu körpüdən keçib o həzrətlərlə görüşəcəyəm, Allahın didarına gedəcəyəm. Şair yaxşı deyibdir, mərc əgər mərdəst, biqu nəzdi mən ay. Mərc əgər mərdəst, biqu nəzdi mən ay. Ta becirəm, ta dəraquş becirəm tənc tənc. Mənzə u cani sitanəm, cavidan, u zəmən dəlqi sitanəd rənc rənc. Deyir, əgər ölüm, mərc, yəni ölüm, kişidirsə gəlsin mənim sorağıma. Mən ondan qorxmuram. Ta dəraquşəş becirəm tənc tənc. Mən ölümü qucaqlayacağam, sinəmə sıxacağam. Mənzəu sitanəm, mənzəu cani sitanəm, cavidan, mən ondan can alacağam, o mənim canımı almayacaq. Mən ondan əbədi bir həyat alacağam, əbədi bir can alacağam. Onun məndən aldığı yalnız paltardır, mənim paltarımı dəyişir. Buna görə də görürük ki, tarixdə Həzrəti Əli əleyhissalam mihrabda olarkən, ibadət edərkən o Həzrətin başına ağır qılınc zərbəsi dəyəndə Həzrətin vücudunu, bütün vücudunu ağrılar bürüyəndə buyurur, Fustu və Rəbbil Kəbə, and olsun Allaha, mən
qələbə çaldım. Mən rahat oldum. Ölümü özü üçün qələbə bilir, ölümü özü üçün rahatçılıq bilir. Əziz tamaşaçılar, bununla da verilişimiz sona çatdı. Gələn görüşlərdə miadın tarixi, yəni insanlar arasında miada etiqad, əqidə bağlamağın tarixi və miadın qiyamət gününün dəlilləri haqqında söhbət edəcəyik. Sağ olun, Allah pənahında qalın. Allahumma salli ala Muhammedin wa ali Muhammedin. Allahumma salli ala Muhammedin wa ali Muhammedin. Allahumma salli ala Muhammedin wa ali Muhammedin. Allahumma salli ala Muhammedin wa ali Muhammedin.